Axtarışda olan Astara rayon sakini 1978-ci il təvəllüdlü Ağayev Qurban Fərhad oğlunun qeydiyyatda olduğu evdə gizlənməsi, mənzilində və üzərində odlu silah, döyüş sursat olması ilə bağlı polisə məlumat daxil olub. Astara rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində saxlanılan Qurban Ağayevin üzərindən Sur M9 markalı tapança, həmin silaha aid 7 ədəd patron, qeydiyyatda olduğu ünvandan isə ümumilikdə 340 qram metamfetamin və marixuana, 100 ədəd metadon həbi, 1 ədəd qanunsuz saxlanılan ov tüfəngi, həmin silaha aid 8 ədəd patron, əlavə olaraq içərisində 7 ədəd patron olan tapança darağı aşkarlanaraq götürülüb. Məhkəmənin qərarı ilə Qurban Ağayev barəsində həbs qəti imkan tədbiri seçilib, araşdırmalar aparılır. İlqar Mustafayev, Qurban Vidadioğlu bugün informasiya proqramı üçün.